Həsənov İlham Gülbalaoğlu 6 may 1976-cı ildə Axtafa rayonunun Xətai kəndində dünyaya göz açmışdır. 1983-cü ildə Yenigün kənd orta məktəbini bitirdikdən sonra zabit olmaq arzusu ilə sənədlərini Bakı Ali Birləşmiş Komandirlər Məktəbinə verir. Lakin həmin il ali məktəbə daxil ola bilmir. O ruhdan düşmür. Bir qədər hazırlaşıb Bakı Yüngül Sənaye Texnikumunun Axtafa filialına daxil olur. 1994-cü ilin sentyabrında Milli Orduya çağrılır. Bakıdakı hərbi hissələrinin birində xidmətə başlayır. O tez bir zamanda əsgər və zabitlərin böyük hörmətini qazanır. Hərbi təlim yarım il çəkir. Təzə təyinat yerində İlham öz döyüş hazırlığını daha da təkmilləşdirməyə yenicə başlamışdı ki, məlum mart hadisələri onun planlarını yarımçıq qoydu. 1995-ci il 13 martında bir qrup silahlı dəstə xəyanət yolunu tutaraq dövlət çevrilişinə cəhd göstərdi. Təbii ki, dövlətçiyimiz naminə bu cəhdin qarşısı vaxtında alınmalı idi və alındı da. Artıq mart ayının 17-sində qiyamçı dəstə tamamilə tərkizah edilmişdi. Çox təəssüf ki, bu çətin əməliyyat neçə-neçə vətən oğlunun qanı bahasına başa gəldi. Həmin qarşıdurmada öz vətəndaşlıq borcunu vicdanla yerinə yetirən İlham Həsənov qarşı tərəfdən atılan gülləyə tuş gəldi, subay idi. Azərbaycan Respublikası Prezidentinin 4 aprel 1995-ci il tarixli 307 saylı fərmanı ilə Həsənov İlham Gülbalaoğluna ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adı verildi. Axtafa şəhərində Şəhidlər Xiyabanında dəfn edilmişdir. Axtafa rayonunda adına küçə var.